vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Kanal 13-ün efirində sizin həkim verilişidir. Bugün bizim qonağımız İstanbul və Marmara Universitetlərində təhsil almış uroginekoloq Aygün Səlimovadır. Hoş gəlmiş Aygün xanım studiyamıza. Bugün biz onunla qadınlarda sidik qaçırma problemlərindən bəhs edəcəyik. İlk sualım isə belə olacaq Aygün xanım, sidik qaçırma nədir və rast gəlmə tezliyi nə qədərdir bunun? Doğrudan da hal-hazırda bütün dünyada yəni bu qadınlara sidik qaçırma aktual bir mövzudur. Yəni qadınların ciddi sağlıq problemlərindən biridir hətta. Sidik qaçırma nədir dedikdə, yəni anidən, yəni xəstənin qeyri-iradi olaraq istəmədən sidik kanalından sidiyin axmasıdır. Yəni xəstə gündəlik həyatda gülərkən, yəni öskürmə zamanı, yəni fiziki aktivlik zamanı, nərdivanla qalxarkən və yaxud da su ilə bağlı hər hansı bir işlər görərkən, suyun səsini eşitdiyi zaman, yəni qeyri-iradi olaraq sidik qaçırma olaraq tanınır. Sanki reaksiya verir. Aha, bəli, həm tanınır. Yəni ayaq yolu yerini tapa bilməsə xəstə, yəni yetişə bilməsə həmən sidik qaçırdır. Yəni bu formada, yəni xəstələrin şikayətlərinə görə. Sonra mən bu qadınlar arasında, qadınlarda kişilərin nisbətən daha çox yayılmışdır. Bunun da bir çox başlı səbəbləri vardır. İlk səbəblərdən birim kişilərdə bu sidik kisəsinin boynunu tutan əzələlər daha yaxşı inkişaf etmişdir. Sonra ikinci bir səbəb, yəni hamiləlik, doğumlar, doğuşlar hamısı qadınlara məxsus olduğu Bəli. Üçün, yəni bu əzələlər doğuşlar zamanı travmaya məruz qalır. Ən çox yəni hamiləlik dövründən sonra, yəni xanımlarda bu şikayətlər meydana gəlir. Bu əzələlər sonradan öz-özünü bərpa etmək kimi bir funksiyası yoxdur. Xeyr, xeyr, olmur, xeyr. Ancaq əməliyyat yolundan, yəni onu biz bərpa edə bilərik. Bir də deməli meydana gəlir. Sonra başqa bir səbəb isə, yəni kişilərdən sidik kanalı, qadınlarda sidik kanalı qısadır. Kişilərdə bu sidik kanalı bir qədər uzundur və yanlardan prostat vəziyyət deyilən bir orqanla əhatə olmuşdur. Bu da yəni bir sanki qapayıcı, yəni sidik kanalını qapamaq bir funksiyasını yəni oynayır. Yəni bu səbəblərdən yəni qadınlarla kişilər arasında yəni bir qədər qadınlar şanslıdır bu baxımdan. Daha doğrusu kişilər şanslıdır bu baxımdan. Kişilər şanslı, qadınlar şanslıdır bu baxımdan, bəli. Yəni səhv etmirəmsə bu problem hər 3 qadından birində rast gəlir. Bu da 38% deməkdir. Çox ciddi göstəricidir. Dünyada demək olar ki 25-30% qadın arasında bu problem yəni yayılmışdır. Bu da çox böyük bir göstəricidir. Yəni hər 3 qadından birində problem görsənir. Lakin həkimə bu xanımların 4-də 1 müraciət edir. Yəni 4-də 3 hissəsi bu problemi gizlədikləri üçün yaxınlarından həkimə getməkdən utandı. Yəni bu sidik qaçırma onlarda utanma hissi yaratdığı üçün sosial həyatdan onlar çalışırlar, gizlətməyə çalışırlar. Mən burdan da yəni bütün xanımlara səslənmək istəyirəm ki, sidik qaçırma yəni hal-hazırda çox sadə, çox bəsit yəni müalicə üsulları vardır ki, hətta xəstənin neçə il şikayətlərinin 15-20 dəqiqə ərzində yəni aradan qaldırmaq mümkündür. Risk faktoru bunda nə qədərdir bu xəstədə? Risk faktorları burada ən yəni, çox dediyim kimi birinci doğuşların sayı, hamiləlik götürülür. Yəni çətin doğum keçən doğuşlar, yəni bu zaman həmin dediyim kimi əzələ bağ aparatının travması, yıxılmaları meydana gəlir ki, yəni bunlar yəni sidik qaçırmanın sonradan görməsən risk faktorları qrupuna birinci yerdə görülür. İkinci uzun müddətli qəbizlik, xroniki, deməliyim, öskürək, yəni ağciyər xəstəlikləri, deməli bronxit, astma, yəni bunlar qarın daxili təzyiqi artırdığı üçün, yəni bu əzələlər daim yəni təzyiq altında Demək bu xəstəliklər gətirir sonuçda risk faktorudur, hə, yəni sidik qaçırmaya gətirib çıxarda bilər. Sonra genetik faktor da başlıca yəni faktorlardan biridir. Çünki əzələ bağ aparatında həmin xəstədə yəni gevşəməyə meyillik yəni varsa, hər hansı bir səbəbdən yəni hamiləlikdən, doğuşdan sonra və yaxud da uzun müddət ağır bir şey qaldırarkən, yəni müəyyən müddətdən sonra yəni bu problemlə xəstə üz-üzə qalır. Sonra siqaret çəkənlərdə alkoqol, yəni özü də bunlar antistrogen təsiri göstərdiyi üçün bildiyimiz kimi estrogen hormonu əzələ bağ aparatını qidalandıran bir hormondur. Yəni onun yəni azalmasının nəticəsində də bağ aparatında gevşəmə, boşalma meydana gəlir. Sonra klimakterik dövrdən sonra yenə yəni, burada da hormonal dəyişikliyə bağlı olaraq xanımlardan bu dövrdə sidik qaçırmanın daha çox yəni rast gəlinir. Yəni bu dövrdən sonra hamiləlik dövründə də bu. Hamiləlik dövründə də hə, iki faktorlardan biri hamiləlik, doğumlar, artıq çəki olması, yəni bunlar hamısı qarın daxili təzyiqi artırdığı üçün
yəni risk faktorlarda, yəni hamiləlik dövründə müşahidə olunan bu sidik qaçırma sonradan bərpa olunurmu, yoxsa artıq bu yəni, belə də davam edir? Hamiləlik müddətindən 6 həftə sonra, yəni şikayətlər keçərsə, yəni bu keçici bir yəni sidik qaçırma kimi götürülür. Əgər 6 həftə hamiləlikdən sonra 6 həftə ərzində sidik qaçırma şikayətləri və ya da digər sidik problemləri davam edərsə, mütləq şəkildə ruh həkimə müraciət edilməlidir. Deməli doktor, bu ümumiyyətlə sidik qaçırmanı 3 tipə bölürlər. Mən yanlış bilmirəmsə. Bu tiplər hansılardır və nəyə görə? Sidik qaçırmanın tipləri çoxdur, lakin gündəlik həyatda ən çox rast gəlinən tiplərindən biri, yəni 3 tip yəni aid edilir. Birinci tip gərginlik tip sidik qaçırma, yəni buna stres tip sidik qaçırma deyirlər. Yəni bu yəni 50% yəni ən çox yayılmış sidik qaçırma tipidir. Bu tip yəni qarın daxili təzyiqi artıran hallar, yəni gülərkən, asqırma zamanı, yəni söylədiyim kimi yəni yataqdan qalxarkən xəstə fiziki aktivlik zamanı qeyri-adi ol sidiyi qaçırdı. Yəni burada dediyim kimi ümumiyyətlə sidiyə çıxma özü fizioloji bir aktdır. Yəni beyinlə idarə olunur. Yəni, bu zaman yəni xəstə sidiyi kisəsi yığılmadan, yəni bu tipdə gərgin tip sidiyi qaçırmada xəstənin sidiyi kisəsi yığılmadan xəstə sidiyi qaçırdır. Burada əsas səbəb iki səbəb götürülür. Bir sidiyi kisəsini və sidiyi kanalını yerində tutan əzələ bağ aparatının gevşəməsi, boşalması, yırtılması. Bir də sidik kisəsinin boynunun da sfinkter deyilən bir əzələ vardır ki, onun çatışmamazlığı nəticəsində, yəni ən çox bu tip sidik qaçırma yəni görülür. Bu da ən çox menopoz zamanı, hamiləlik zamanı, doğuşlardan sonra yəni olduğu üçün bu tip 50% yəni qadınlar arasında daha çox yayğındır. Aydındır. İkinci tip deməli gərginlik tip sidik qaçırma, yəni təcili tip sidik qaçırma deməkdir bu. Yəni xəstə anidən sidiyə getmə hissinin meydana gəlməsi ardından sidik qaçırdır. Yəni xəstə bu sidik qaçırma tipində deməli yəni ən çox bu səbəb isə yəni əzələ bağ aparatına bağlı deyil. Yəni burada isə səbəb sinirlərə bağlı olduğu üçün yəni xəstə əgər yaxınlıqda ayaq yolu tapa bilməzsə, həmin sidiyini qaçırdı. Bu xəstələrin ən çox şikayəti nədir? Yəni evə gəldiyim zaman qapını açınca, yəni sidiyini qaçırdılar bu formada, yəni ifadə edirlər. Bəs elə ola bilərmi ki, doktor, sanki beynə siqnal ötürülmür, qeyri-hissiyyatsız artıq sidiyə gedir insan? Bu, bunlarda bilirsiniz bir necə, yəni bir növ gün ərzində, yəni belə deyildi, 8 dəfəyə sidiyə çıxmaq, 4-8 dəfəyə sidiyə çıxmaq normal götürülür. Aha. Bu tip sidiyə qaçırmalarda, yəni xəstə 8 dəfədən çox sidiyə qaçır, yəni sidiyə gedirlər, yəni sidiyə getmək istəyir meydana gəlir. Yəni sidiyə kisəsində müəyyən qədər sidiyə olduğu zaman beyindən sidiyə kisəsinin yığılması haqqında məlumat gəlir. Bu zaman yəni tam sidik kisəsinin həcmə çatmamış, yəni tam maksimal həcmə çatmamış, müəyyən qədər sidik olduğu zaman sidik kisəsinin əzələsi yığılaraq sidik bədəndən xaric edir. Yəni, bu formada görülür. Yəni, burada ən çox şəkər xəstəlikləri zamanı, onurğa sütun yaralı, yəni, travmaları zamanı, şəkər xəstəlikləri yəni, bu tipə aid edirik. Üçüncü tip yəni qarışıq tip sidik qaçırmadır. Bu qarışıq tip sidik qaçırma həm gərginlik tip sidik qaçırmaqla, yəni stres tip sidik qaçırma ikisinin bir arada görülməsidir. Biz burada ən çox xəstənin hansının daha çox xəstəni narahat etdiyini, hansı daha çox ağır olduğunu aşkar edərək ilk öncə onu müayinə edirik, yəni bu formada. Bir tip də vardır ki, yəni daşma tip sidik qaçırma, yəni o da yəni çox yayılmış sidik qaçırma tiplərindən biridir. Bu tip sidik qaçırmada yəni xəstə yəni sidik kisəsinin dolduğunu hiss etmədiyi üçün davamlı olaraq yəni daşma tərzində sidik qaçırdır. Yəni bu da yəni çox iki səbəbdən baş verir. Bir deməli sidik kisəsinin sinirlərin zədələnməsinə, yəni beyinə siqnalın çatmaması, yəni xəstə yəni bu formada. Digər bir səbəb də yəni sidik kisəsinin tıxanıqlığına bağlı olaraq, yəni davamlı olaraq qalıq sidik qaldığı üçün damcı şəklində sidik yəni gün ərzində yəni sızır bu formada. Yəni. Aydındır. Bu qadınlarda çox pis kompleks yaradar. İctimaiyyətə çıxmaz, daim qorxu içərisində. Bəli, çünki qadınlarda bu sidik qaçırma, yəni bilirsiniz, yəni dediyim kimi, yəni 1/4 hissəsi, yəni bunların tibbi yardım almaqda da həkim müraciət edirlər. Digər 1/4 hissə, yəni bu problemi üstünü örtməyə çalışırlar, hər kəsdən gizləməyə çalışırlar. Əslində müraciət edirəm ki, pasiyentlərimizə belə iş tutmasınlar, həkimə müraciət edirlər. Yəni nə kimi, yəni psixoloji, yəni bu xəstələrdə belə deyək də, bu xəstələr davamlı yəni gərginlik, həyəcan içərisində olurlar. Çünki davamlı sidik qaçırma qorxusu ilə hər zaman yəni sıxılıq, gərginlik içərisində olurlar. Bu da həmin xanımların əsəb sisteminə gərginliyin
gərgin olmalı olduğu üçün psixoloji vəziyyətinə, sonra onlarda özünə qapanma, depresiya kimi vəziyyətlərə mənə yol açır. Hətta yəni ailə daxilində, həyat yoldaşı ilə, yaxınları ilə arasında problemlərin yaşanması kimi problemlərə yol açır. Yəni bu xanım, bu xəstələr bu problemi davamlı petlərdən istifadə etməklə, yəni bəziləri yəni bu yol bəli, ona görə yəni bu davamlı petlərdən istifadə həm infeksiya mənbəyidir, həm təbii ki dərin sidiklə davamlı təmas olması, dərdə rəngin dəyişməsinə, pişməcərin meydana gəlməsinə, isti yay aylarında həmin xanımlardan pis qoxunun gəlməsi kimi problemlərə yol açır. Problemlərdən danışdıq. Biraz da bunun müalicə üsuluna danışdıq ki, yəni bu xəstələri yanınıza gələrkən, sizə müraciət edərkən, hansı müalicə ilə bu xəstəliyi aradan qaldırırsınız? Bizə yəni xəstələr bizə müraciət etdiyi zaman ilk olaraq biz yəni ilk xəstənin hekayəsini yəni dərinin anamnez toplayırıq. Yəni nə zamandan bu problemləri, yəni sidik qaçın problemi üzə qalıb, nədən sonra yəni bu problem meydana gəlib, yəni bunları hamısını araşdırdıqdan sonra, yəni neçə ildir xəstə bu şikayətdən əziyyət çəkib, bunların hamısını dərindən araşdırdıqdan sonra biz ginekoloji müayinə, yəni mütləq şəkildə aparırıq. Ginekoloji müayinə zamanı həm kiçik çana qorqanlarının anatomi quruluşunun, yəni sallamaların var mı, sidik hissəsinin sallaması varsa, yəni sonra axıntılar varsa, onlar aradan qaldırıb hamısını qeyd edərək, bir də sidik hissəsinin boyunun hərəkətini, hərəkliyini yoxlamaq üçün xüsusi testlər var bizdə. Bunlar hamısı müayinə zamanı aparılır. Bunlar haqqında, yəni xəstənin bunları keçirdikdən sonra, yəni şikayətlər haqqında, yəni müəyyən qədər məlumat toplanılır. Sonra biz xəstə 3 günlük sidiyə çıxma günlüyü təqdim edirik. Xəstə bu 3 gün sidiyə çıxma günlüyü bu bir formdur. Yəni bütün dünyada qəbul olunmuş. Yəni xəstə həmin bu sidiyə çıxma günlüyündə gün ərzində aldığı mayenin miqdarını, növünü, sidiyə çıxma saatlarını, sidiyə qaçırma saatlarını, hansı fiziki aktivlik zamanı sidiyə qaçırdığını və gecə saat 12-dən sonra deməli neçə dəfə sidiyə qalxdığını və yaxud da sidiyə qaçırdığını hamısını qeyd edərək 3 gündən sonra bizə təqdim edir. Biz onların incələyərək xəstənin şikayətlərinin nə dərəcədə ağır olduğunu, hansı tip sidik qaçırdığını yəni müəyyən edirik. Bir də yəni xəstənin sidik qaçırma tipini müəyyən etmək çox önəmlidir. Çünki hər tipin öz müalicə üsulu, öz yanaşma üsulu vardır. Deməli, hətta gərginlik tip sidik qaçırma şikayəti olan xanımların erkən dönəmlərdə ola bilər konservativ müalicə, medikamentoz müalicə bir qədər yəni effekt versin. Amma stres yəni stres tip gərginlik tip sidik qaçırmada bu xanımlar əməliyyatla, yəni 10-15 dəqiqəlik qısa müddətli əməliyyat növləri ilə, yəni biz onu xəstənin şikayətlərinə görə seçirik. Deməli siz üçün yəni, aradan qaldırılır. Amma gərginlik tip, yəni təcili tip sidiyə çıxma şikayəti olan xanımlarda isə burada isə yalnız medikamentoz müalicə, konservativ müalicə yəni faydalıdır. Yəni bu xanımları biz əgər əməliyyat edərsək isə çox böyük yəni xəstəyə ziyan vurmuş olarıq. Yəni əməliyyat gərəkmədiyi sürədə qətiyyən əməliyyatı hər tipin öz yanaşma, öz müalicə üsulu vardır. Yəni bunlar hər tipdə yəni müalicə üsulu bir-birinə ziddir. Yəni fərqlidir yəni yanaşma üsulu. Yəni ilk öncə xəstənin hansı tip sidik qaçırmasını yəni müəyyən etmək lazımdır. Sonra deməli biz xəstədən sidiyin ümumi analizin, sidiyin əkilməsi mütləq şəkildə, yəni bakterioloji müayinəsini istənilir. Əgər xəstənin yəni, bu şikayətlərin hər hansı bir infeksiya, bakteriyanın bəli, səbəb ola bilər. Yollarında, yəni, ola bilər. Əgər varsa, hər iki səbəb ikisi birlikdə aradan qaldırılır. Sonra digər daha dərin müayinə yollarımız var. Bizdə uradinomiya vardır ki, uradinomiya yəni məlumat verim nə deməkdir. Radinomiya yəni xəstənin sidik hissəsinin yəni necə fəaliyyət göstərdiyini, funksiyasını dəyərləndirən bir müayinə üsuludur. Yəni ürək problemi olan xəstələr yəni ilk öncə elektrokardioqramma müayinəsindən keçdiyi kimi, yəni burada da xəstənin şikayətlərinin nəyə bağlı olduğunu, yəni diaqnozu aşkarlayan bir müayinə növüdür radinomiya. Radinomiya içərisində biz sidik hissəsini və sidik kanalının fizioloji və patoloji dəyərlərini dəyərləndirərək xəstəyə hansı müalicə üsulunu seçməmizdə yəni bizə kəskin olaraq yəni yol göstərən bir müayinə üsuludur. Sonra deməli radinomiya
Deməli, nəticəsində biz əgər belə deyim də, yəni CD qaçırma əsasən iki əsas səbəbdən baş verir. Yəni səbəbləri çoxdur, əsasən iki əsas səbəb götürülür. Bir deməli, CD kisəsinin sinirlərin sağlam olması, yəni beyinlə CD kisəsində məlumatların götürülməsi, beyindən CD kisəsinin məlumatın göndərilməsi, bunlar beyin, onurğa sütunu və CD kisəsi və CD kanalının, yəni sinir sisteminin sağlam olması, yəni lazımdır ki, CD qaçırma problemi görülməsin. İkinci bir səbəb isə CD kisəsini və CD kanalı yerində tutan əzələ bağ aparatının sağlam olması gərəkir. Sinir sisteminin zədələnməsi zamanı meydana gələn CD qaçırmalar ən çox bunlar neurogen tip CD kisəsində görünür. Yəni CD kisəsi müəyyən qədər CD olduğu zaman, bu zaman CD kisəsi yığılaraq onu bədəndən deməli xaric edir. Əgər həmin xəstə yaxın bir məsafədə ayaq yolu tapa bilməzsə, bu zaman CD qaçırdır. Yəni bu tip CD qaçırmalarda biz medikamentoz müalicə, yəni fayda verir. Yəni söylədiyim ki, əməliyyat etsək bu xəstələri çox böyük xəstə, yəni zərbə vurmuş olarıq. Bunu da biz uradnamə nəticəsində aşkarlayırıq ki, hansı yəni xəstənin şikayətlərinin nəyə bağlı olduğunu. İkinci tip CD qaçırma, yəni öskürmə, asqırma, gülmə zamanı meydana gələn CD qaçırmalar ki, hansılar ki doğuşlardan, hamiləlikdən sonra ən çox görülür. Bu da söylədiyim kimi əzələ bağ aparatının yırtılmasına, yəni zədələnməsi zamanı meydana gələn CD qaçırmalardır ki, yəni bunlar əməliyyat tələb edəndir. Bu tip CD qaçırmaları, yəni bu səbəb olan xəstələrdən əməliyyat, yəni müstəqil göstərilir. Səhv etmirəm ki, siz bizə bəzi nümunələr gətirmisiniz. Əməliyyatlar haqqında indi zəhmət olmasa tut əməliyyatı haqqında bir görüntü göstərilsin. CD qaçırma əməliyyat növlərimiz çoxdur. Yəni biz hansı xəstəyə, hansı əməliyyat növünü seçməyidir, uradnamə nəticəsinə biz aid edirik. Yəni xəstənin şikayətlərinin ağırlığına görə. Yəni bu əməliyyat tot əməliyyatıdır. Bu tot əməliyyatı deməli uşaqlıq yoluna 1.5-2 sm kəsik aparmaqla, xüsusi metal iynələrin köməyi vasitəsilə obturator dəlikdən, yəni bu bacak, yəni ayaq sümüklərinin keçirilərək CD kanalının altına xüsusi bir bantın, yəni bədən tərəfindən göz çox yaxşı qəbul edilən bantın aslında yani keçiririk. Bu xəstənin neçə ili şikayətlərinin 15 dəqiqə ərzində aradan qalxmasının yəni son olaraq yəni əldə edirik. Yəni əməliyyatxana şəraitində aparılır, lakin ümumi anesteziya gərək olmadan və xəstə həmin gün evə, yəni əməliyyatdan 5-6 saat sonra xeyir yox çox, amma orada əsas əl hərəkətləri və CD-nin kanalının sıxılma dərəcəsini, yəni həkimin təcrübəsi olmalıdır ki, yetərincə, yəni bu əməliyyat uğurla nəticələnsin. Heç bir yerli keytmə də olmur orada? Yox, ümumi anesteziya etmirik, amma yerli keytmə və yaxud da daxili sakitləşdirmə ilə əməliyyat həyata keçirilir. Çünki burdan baxıram, heç də asan bir əməliyyat oxşamır. 15-20 dəqiqə, yəni az zaman alan, qanaxmaya çox olmadan, xəstə 5-6 saat sonra yəni evə yəni buraxılır və sabah səhərsi günündən normal həyat tərzindən yəni xəstə dönə bilir. Bu formada həyata keçmək. Tam sağalma, yəni bu əməliyyatdan sonra iki həftə sonra kontrol tamamilə xəstə yəni 15 dəqiqə əməliyyat yəni qərar verirsə müraciət edir. Əməliyyatxanada 15-20 dəqiqədən sonra əməliyyat 15-20 dəqiqə ərzində bitdikdən sonra 5-6 saat sonra xəstə stasionar nəzarətində qalır və evə buraxılır. Sabahki gündən iş həyatına, normal həyatına yəni dönür xəstə. Yekun nəticəni göstərə bilərikmi? Bəli. Biz zəhmət olmasa rejissorumuza xahiş edirik. Yəni söylədiyim kimi CD kanalının altına xüsusi bir bant, yəni obturator dəliklərdən keçilərək asılır. Yəni bu doğumlar zamanı, hamiləlik zamanı meydana gələn o fəsadların yəni bir dəstək rolu oynayır orada o bant. Digər əməliyyatımız keçə bilərik zəhmət olmasa TVT dediyimiz bir əməliyyat. O nəyin əsasında aparılır? Bu CD qaçırma şikayətləri daha yəni ağır dərəcədə yəni olan xanımlarda bu əməliyyat yəni tövsiyə olunur. Yəni bu CD kanalının boyunu biz daha yuxarıdan asırıq. Yəni yan ayaq sümüklərindən keçirmirik. Biz onun qasıq sümüyün üzərindən 1 sm kəsik aparmaqla 2 qarın sümüyü üzərindən keçirilərək yəni CD kanalının boyunu daha yuxarıdan asılır. Yəni iti bucaq altında asılır. Yəni burada göstəriləcək. Bu qasıq sümüydü. Həmin yuxarıdan kəsilir. Yanlara ikən 1 sm kiçik dəliklər açılır. Və xüsusi metal iynənin köməkliyi ilə, yəni CD kanalının boyun daha yuxarıdan asılır.
Yəni silik qaçırma əməliyyatları həm qarın boşluğundan aparılan əməliyyatlar, həm laparoskopik, həm də vaginal yolla aparılan əməliyyatlar mövcuddur. Lakin son zamanlar ən çox həm xəstə üçün, həm də çox gözəl 90% yəni sonda üz güldürən nəticələri əldə olunduğu üçün, yəni vaginal yolla aparılan əməliyyatlar yəni daha yəni üstünlük qazanmışdır. Aydındır. Bu da 15 dəqiqəli bir 15 dəqiqəli əməliyyat nəticəsində xəstənin uzun müddətli şikayətləri, neçə illik problemləri, yəni xəstələr hətta özləri də inanmırlar. Yəni əməliyyata kimi çox ciddi bir problemdir həqiqətən. Bəli. Dəfələrlə yəni bu problemi azad olunacaqların yəni təsdiqləmək istəyir ki, yəni doğrudan da belə bir nəticə ilə üz-üzə qalırlar sonra da. Bəli, burdan baxıram, valla danışanda sanki asan gəlir, ancaq prosesə baxıram heç də asan bir proses deyil. Hətta düşünürəm çox ağrılı bir prosesdir. Gördüyünüz kimi bu daha yuxarıdan asılır bu sosiobantın köməkli ilə silik kanalını daha yuxarıdan asılır. Sanki bu iki əməliyyatın. Bu sallanmış silik kisəsidir. Yox, bu silik kanalının, silik boynu, silik kanalının, yəni bu dediyim kimi doğumlar, hamiləlik zamanı, yəni zərər görmüş əzələ bağ aparatını, yəni boşaldığı üçün, yəni öskürmə, askırma zamanı silik kanalının boynunu qapaya bilmir. Açıq qaldığı üçün biz onu daha yuxarıdan, yəni burada əsas məqsəd silik kanalı ilə silik kisəsini iti bucaq əmələ gətirməkdir. Aydındır. Yekun nəticənin zəhmət olmasa göstərək. Yetmir. Yekun nəticəmiz gördüyümüz kimi. Qasıq suyunun üzərindən çıxarılır, yəni yuxarıdan asılır. Çox yaxşı. Biraz da bu sidik yollarındakı infeksiyalardan danışaq, doktor. Qadınlarda deməli ən çox rast gəlinən sidik yolu infeksiyalarından ən başlıca ən çox yayılan sistitlərdir. Yəni qadınlar ən deyək ki, həyatının hər hansı bir dönəmində ən az bir dəfə problemi üz-üzə qalırlar. Sistit nədir? Sidik kisəsinin intihar bir xəstəliyidir. Yəni bu bakteriyaların, infeksiyaların sidik kanalına, sidik kisəsinin keçməsi nəticəsində yəni meydana gəlir bu problem. Niyə? Burada da yəni qadınlar bir qədər şanssızdır kişilərə nisbətən. Çünki qadınlarda sidik problemi kişilərə nisbətən daha çox yenə rast gəlinir. Bunu da söylədiyim kimi yəni bir çox əsas səbəbləri vardır. Əsas səbəblərdən biri qadınlarda sidik kanalı uşaqlıq yolu ilə və anal nahiyə ilə yaxın olması və bu nahiyənin hər zaman bakteriyalardan, mikrobdan zəngin olmasının nəticəsində hər hansı bir yəni gigiyena, yəni doğru düzgün riayət edilməsi, yəni bakteriyanın, infeksiyanın sidik kanalına keçməsi daha rahatdır. Həm də ki, qadınlarda sidik kanalı qısadır. Yəni daha rahat bir qədər enlidir, yəni daha yəni rahat keçir. İkinci, yəni sisit əsas şikayətlər nədir bu xanımlarda? Tez-tez sidiyə getmə, qarın aşağı nahiyəsində diskomfort, ağrı, sidiyə gedərkən yanma, deməli bəzi hallarda sidikdə qan da görülə bilər. Əgər sidikdə qanın görünməsi artıq bu nədən necə deyirlər, siqnal verir artıq. Bu nəyin göstəricisidir? Çox ciddi bir şeydir əslində. Xəstə əgər doğru düzgün müalicə almazsa və yaxud da özünə yəni problemin doğru düzgün müalicə almadıqda, yəni daha da irəliləməsinə yəni gətirib çıxardır ki, yəni vaxtında, yəni bu şikayətlər başladığı zaman ilk burdan xəstələrə tövsiyəm odur ki, maye, çoxlu maye qəbul edilməlidir ki, yəni bu maye nə deməkdir? Filtrasiyanın nəticəsində mikrobların, bakteriyaların bədəndən yolub atılmasının bir növ, yəni bir növ yəni rol oynayır. İkinci, yəni xəstələr burada mütləq antibiotik terapiya təyin olunmalıdır. Yəni xəstə həkim müraciət edir və yaxud da etmir. Əgər həkim müraciət, həkim ona 10 günlük müalicə təyin etdikdən sonra müalicə təyin edir. Xəstə bir gün, iki gün şikayətlər yəni keçəndən sonra həmin o dərmanların qəbulunu dayandırır və bu da yəni müəyyən bir müddətdən sonra şikayətlərin daha ağır dərəcədə, yəni dönməsi ilə bizə qalır ki, hansı ki sidikdə qanın görülməsinə, burada sidikdə sonra temperaturun, yəni hərarətin artmasına, yəni xəstədə titrətmə kimi şikayətlərə yol açır. Bu yəni sistitə yəni sadə bir problem kimi baxmaq yəni lazım deyil. Çünki müəyyən müddətdən sonra sistit xroniki bir formaya keçir və sonradan bu infeksiyanın sidik axarları vasitəsilə böyrəkləri də zədələnməsinə kimi, yəni pielonefritə səbəb olur ki, pielonefrit sidik kisəsinin infeksiyadan tutulması da zədələnməsi deməkdir. Yəni burada sistitdə olduğu kimi şikayətlərin üzərinə əlavə olaraq xəstədə ürək bulanma, qusma, yan böyür ağrılar da qoşulur şikayətlərin üzərinə.
İşinizi daha da çətinləşdirir artıq. Artıq bu xəstələr, yəni xəstəxana şəraitində, yəni müalicə almaq, yəni bir iki dərmanla deyil, daha kompleks şəkildə daxili izotonik məhlulların, yəni verilməsinin nəticəsində yəni müalicə olunurlar. Bir də pionefrit, bir də hamiləlikdə. Bəli, məni ən çox maraqlandıran o sualdır ki, məsələn, hamiləlik dövründə bu kimi problemlərlə rastlaşan xanımları necə müalicə edirsiniz ki? Çünki yəni, hamiləlik bir tərəfdən və bu xəstəliyi artıq ağırdır. Hamiləlik zamanı, yəni bildiyimiz kimi, həm anatomik, həm fizioloji olaraq orqanizmdə dəyişikliklər baş meydana gəlir. Yəni həm böyrək ölçüsünün və funksiyasının deməli, artmasının nəticəsində yəni, sidiyin miqdarı artır ki, yəni bu xanımlar hamiləliyin ilk trimestrində, birinci trimestrində tez-tez sidiyə getmələrdən şikayətlənirlər. Yəni bu böyrəklərdən süzülən sidiyin miqdarının artması nəticəsində olur. 6-cı həftədən sonra deməli bu hamiləlik zamanı progesteron hormonu ifraz olunan yəni, miqdarı artır ki, bu da əzələ bağ aparatında gevşəməyənin, yəni boşalmanın meydana gətirməsinə səbəb olur ki, CD kanalının ağzının açıq qalmasına, həm infeksiyaların CD kanalına keçməsini asanlaşdırır, həm də xəstə adi bir hərəkət zamanı CD qaçırmaq kimi problemlə hamiləlik dövründə yaşanır. Sonra hamiləlik zamanı sistitlər meydana gələrsə mütləq şəkildə müalicə olunmalıdır. Çünki sonradan 3-cü trimestra doğru, yəni dölün böyüməsinin nəticəsində uşaqlıq yuxarı doğru qalxır. Bu da CD kisəsinin həm yerini dəyişməsinə, həm önə doğru qalxmasına yəni, gətirib çıxadır ki, yəni, CD kisəsi və CD axarların bu uşaqlığın böyüməsinə bağlı olaraq, yəni təzyiq sıxır, CD kisəsini sıxdığı üçün həcmin azaldır və bu xəstələr CD-yə çıxılmaq kimi problemlərini yaşayırlar. Yəni, əgər xəstədə hamiləlik zamanı problemlər, yəni gün ərzində CD-yə çıxmanın miqdarı azalarsa, bu xəstələr mütləq şəkildə kateterizasiya olunmalıdır. Yəni, CD kisəsinin drenajı yəni, mütləq şəkildə vacibdir. Əks təqdirdə yəni, bu xəstə risk qrupuna yəni, daxil edirik. Əks təqdirdə böyrəklərin zədələnməsi hidronefrozlara gətirib çıxarda bilə. Normalda hamiləlik zamanı 90% hallarda yəni hidronefrozlar meydana gəlir. Az dərəcədə, yəni birinci dərəcədə. Həkim, yəni biz həkimlər onları müəyyən müddətlərdə altın sidin analizi ilə bir də ultrason cihazı altında, yəni nəzarətdə müəyyən müddətlərdə yəni nəzarət saxlayırıq. Əgər ağırlaşdırma olmazsa, simptomsuz keçərsə hidronefroz, yəni heç bir yəni müalicəyə ehtiyac yoxdur. Əgər şikayətlər ağırlaşarsa və bu zaman böyrəklərin drenajı, yəni WG kateterləri vasitəsilə həyata keçilir və yaxud da perkutan nefrostomi deyilən yəni drenaj yolu seçilir. Sonra hamiləlikdə yəni CD qaçırmalar söylədiyim kimi həm CD kisəsinin həcminin kiçilməsinə, yəni bu 3-cü trimestrdən çox görülür. Yəni böyüyən uşaqlığın CD kisəsinin təzyiq etdiyi üçün həm də progesteron hormonunun səviyyəsinin artması nəticəsində CD kanalının yəni boynunun açıq qalması CD qaçırma bu hamiləlik dövründə xanıma tez-tez CD-yə getmək, gecə CD-yə qalxmalar, CD qaçırmalar kimi şikayətlər meydana gətirir. Lakin hamiləlik müddətindən 48 saat sonra bu problemlər özünü toparlamağa başlayır. Hamiləlikdən 6 həftə sonra bu problemlər deməli, yenə davam edərsə mütləq şəkildə həkimə müraciət olunmalıdır. Aydındır. Çox təşəkkür edirəm doktor geniş informasiya üçün. Bax belə hörmətli tamaşaçılar, bugün bizim qonağımız uroginekoloq doktor Aygün Səlimovaydı. Bugünlük bizdən bu qədər. Növbəti görüşlərə qədər. Sağ olun.